Sosial şəbəkələrdə məşhur olan erməni əsilli amerikalı Dem Bilzeryan Dağlıq Qarabağa səfər edib. Qumar oynamağı, model qızlarla əylənməyi ilə tanınan Bilzeryan həmçinin silah kolleksiyası yığmaqla da məşğuldur. Bilzeryan arsenalında olan bir sıra silahları Azərbaycanın işğal altında olan ərazilərində sınaqdan keçirib. 1980-ci ildə Amerika Birləşmiş Ştatlarının Florida ştatına dünyaya gələn Bilzeryanın atası maliyyə fırıldaqlarına görə vaxtilə həbs həyatı yaşayıb. Bilzeryanın hazırda milyonlarla sərvətin olduğu bildirilir. Bu pullar ona atasından qalıb. Den qumar oyunlarına da milyonlarla pul qoyub, böyük məbləğdə qazanc əldə etməyi ilə də məşhurlaşıb. Onun hazırda yarım milyard dollardan çox sərvətinin olduğu deyilir. Azərbaycan Xarici İşlər Nazirliyi erməni əsilli Amerika vətəndaşının Qarabağa səfəri ilə bağlı açıqlama yayıb. Qurumun mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev bildirib. Populizm müxtəlif formalı klonluğa yol açır. Yaxşı olar ki, Bilzeryanın Qarabağ səfərini təşkil edənlər bunun əvəzinə münaqişənin həll olması üçün addımlar açsınlar. Qeyd edək ki, Den Bilzeryana Ermənistan vətəndaşlığı da verilib.